Salamu aleikum, hər vaxtınız xeyr olsun. Həzraslano metrosunun tam yanında qanunu 3 otaqlı mənzil təqdim eləyəcəm. Mənzil əşyalıdır, kupçalıdır, ipotekada yararlıdır. Gördüyünüz bütün əşyalar da qiymətə daxildir. Dəniz mənzərəli bir mənzildir, qanunu 3 otaq, 96 kvadrat da ümumi sahəsidir. Gəlim ilk öncə mən sizə mənzərəsini göstərim. Binanın qarşısı tam açıqdır. Dənizə mənzərəsi var, yaxınlıqda məktəb, bağça, Hazasulunov metrosu isə tam yaxınlığında, yəni demək olar ki, metronun çıxışında yerləşir bu bina. 18 mərtəbəli binanın 16-cı mərtəbəsindəyik. Binanın da çox geniş həyəti, yeraltı qaraşı, iki sürətli lifti var. Hal-hazırda biz sizə mənzilin qonaq otağını göstəririk. Qonaq otağında gördüyünüz kimi kvadratdır, tavanlar hündür və burdakı əşyalar deyilən qiymətə daxildir əgər kim istəsəçi ki, bir balaca aşağı qiymətə bəzi elektronikaları var. Yəni bu divanlardan başqa onları ev sahibi deyib götürəcəm. Keçən sizə digər otaqları göstədim. Koridor isə və hamam otağı, mətbəx daxil istifadə olunandır. Gəlin qısa zərə koridorla tanış olaq. Bura mənzilimizin əsas giriş qapısıdır. Ev sahibi giriş qapısında dəyişib çox keyfiyyətli bir qapı qoyub. Burada iki qapılı şkafdır, üzərində də yerləri var, paltarlarınızı qoya bilərsiniz. Ev sahibini geyimləri olduğu üçün aça bilmirəm. Burada belə bir gözgü şəbəkə yığılıb. Dizayn vasitəsi ilə təmir olunmuş bir mənzildir. Keyfiyyətli təmir olunub. Bura isə ümumi hamam otağıdır. Hamam otağında da paltaryuvarın yeri var, paltaryuvar da quraşdırılıb, şkaflardır. Sol tərəfdə isə tuş qabını yığılıb. Bütün aksesuarlar da hamısı keyfiyyətlisindən, yəni divar içi yığılan aksesuarlardır. Daha sonra yataq otaqlarını göstərdik. Mənzil qanunu sənədlən. 3 otaq gedir, bütün otaqlara pəncərə düşür. Burdakı mebellər də hamısı yığılıb, yəni kimə salehə xoş olsun ev sahibi deyir, qiymətə daxildir. Mənzilin proyekti, yəni polskovaznoydur, yarım yel çəkəndir. Burda isə əlavə uşaq otağı var. Allah bütün övladları saxlasın. Uşaq otağında gördüyünüz mebellər də hamısı qalacaq, qiymətə daxildir. Gələn mən sizə mətbəxi də göstədim. Mənzilin ümummilikdə bir balkonu var. Həmin balkona da mətbəxdən çıxa bilərsiniz. Mətbəx mebeli də keyfiyyətli materialdan yığılıb, soyuducudu, böyük soyuducu quraşdırılıb, qaz peçidir. Ümumiyyətcə qazı, suyu, işığı daimidir. Burada masasıdır və televiziyadır ki, hamsı da qiymətə daxildir. Qiymət də deyilir 198.000 manat, start qiymətli qiymətdə razılıq olacaq. O hissədə də mənzilin ümumi balkonu var. Balkonda da əlavə ev sahibi şkaflar yığıb. Mənzil tam öz yaşayışı üçün təmir olunmuş bir mənzildir. Hər kim alsa, Allah xeyrin versin. Qiymətdə də ev sahibi dediyi bir balaca razılıq olacaq. Sağ olun, var olun.